بسم الله الرحمن الرحيم قل إني أمرت أن أعبد الله مخلصا له الدين وادعوه مخلصين له الدين عباد الله أوصيكم ونفسي بتقوى الله عزيز محترم حرمتلي Mömin qardaşlar və möminə bacılar, bu mübarək gündə özümüz və siz əzizləri ilahi təqvaya riayət eləməyə dəvət edirəm. Allah inşallah bu mübarək gündə öz övlüyalarına, öz müqərrəb, yaxın insanlarına Nə vədə veribsə də, inşallah bizim də haqqımızda onu qəbul eləsin. Zümər surəsi 11-ci ayə, Ə'raf surəsi 29-cu ayə ki, qardaşların xidmətinə oxudum. Qul inni umirtu ən əbudallah müxlisən ləhuddin de, Mən Allaha ibadət eləmək üçün əmr olunmuşam, xalis ibadət. Ərəf 29-də isə buyurur, Vəd'uhu müxlisinə ləhuddin, onu çağırın, Rəbbinizi çağırın, ixlasla çağırın. İxlas çox geniş bir bəhsdir. Və Qur'an-ı Kerimdə çoxlu bunun haqqında ayələr var və Allah-u Teala bu haqda müxtəlif ayələrdə ixlasın nə olduğunu bəyan edir. Yəni, Allaha görə görülən iş, Allaha xatir olan iş, hər nə işdir fərq eləməz. Allaha görə görülən işə deyirlər, bu iş ixlaslı işdir. İnsan Allahı xalis niyyətlə gələk səsliyə. İnsan Allaha gələk xalisanə ibadət eləyə. Hüzeyfə ibn Yəman nəql edir ki, Həzrəti Peyğəmbər salavatullahdan ixlasın nə olduğu haqqında sual elədim. Dedim, ya Peyğəmbər, ixlas nədir? Deyir, Həzrət Peyğəmbər cavab verdi. Dedi, mən Cəbraildən soruşdum, Cəbrail də Allahdan soruşdu. Və mənə Cəbrail cavab verdi. Dedi, ya Rəsulallah, Allah buyurur ki, ixlas mənim sirlərimdən biridir. Hər kəsi sevsəm, Hər kəs mənim məhbubum olsa, hər kəsə məhəbbət eləsəm, bunu onun qəlbində qərar verərəm. İxlasın müqabil tərəfi riyadır və ən təhlükəli əxlaqi sifətlərin İçərisində ixlasın qarşısında duran bir xislətdir ki, adı riyadır. Və Qur'an-ı Kerimdə bu haqda da çoxlu ayələr var. Özünü göstərmək, sadə məna eləsək. İnsan özünü göstərə. Fərdi, ictimai, hər cəhətdən qəsdi özü ola. Bunu deyirlər riya. Yəni, Allaha görə olmayan iş. İmam Sadiq əleyhissalam hədislərin birində buyurur, riyakar adamın üç dənə xüsusiyyəti var. Biri budur ki, tək olanda tənbəl olur. Tək vaxtıdır. Namazdır, namazın vaxtıdır və ya mühüm bir işdir, təklikdədir,
tembellik edilir. Ama insanların içerisinde olanda çok sevinçle, çok ürekle hareket edilir. İmam Sadık Ağa buyurur, riyakarın birinci sifatı budur ki, təklikdə tembeldir Allah'ın hükümlerine karşı, mühüm işlere karşı. Ama cemiyetin içinde çalışır ki, işi evvel yerine getirsin. İkinci xüsusiyyəti budur ki, cemaat onu görəndə yaxşı iş gördüyünü sevinir. Sevinçli haldadır. Xoşdur ki, cemaat onun elədiyi işleri görəndə sevinsin. İmam Sadiq Ağa buyurur, bu ikinci xüsusiyyətidir. Üçüncü xüsusiyyəti İmam Sadiq Ağa buyurur ki, bütün işlərində istəyir ki, tərif olunsun insanlar tərəfindən. Bu üç dənə xüsusiyyət İmam Sadiq Ağa buyurur, riyanın əlamətləridir. İnsanda riya yaradan riyanın kökləridir ki, insan işini Allahdan başqası üçün görə. İxlas, yəni insanın bütün məqsədi, hədəfi, istəyi Allah olsun. Bəqərə surəsinin 207-ci ayəsi bunu gözəl şəkildə bizə bəyan edilir. Bismillahirrahmanirrahim və minənnaz mən yeşri nəfsəhu ibtiqa mərzatillah. Elələri var insanlardan öz canlarını verərlər, cənnət demir. Deyir, ibtiqa mərzatillah, Allahın razılığına. Dedilər, ya Resulallah, təhlükədəsən, gələ bir nəfər yerində yata. Əmr əleyhissalam gəldi, dedi, ləbbeyk ya Resulallah, mən yataram. Demədi, nə qədərəm yatacam, neçə gün yatacam, nə cürə hücum eləyəcəklər. Bicə dənə söz dedi, dedim, mən yatsam sənin canın təhlükədən qurtarır. Dedi, bəli, dedi, ləbbeyk. Buna deyirlər, ixlas, Allahın razılığı. Cənnət yox, Allahın razılığı. Allahın razılığı cənnətdən yuxarıdır. Bəqərə 207. İxlasın ən yuxarı mərtəbəsidir Allahın razılığı. Da ondan yuxarı mərtəbəsi yoxdur. İnsan hətta bəzi əməlləri düzdür, eləsə savabı var, amma niyyəti odur, niyyəti savab da dür, niyyəti yalnız Allahdır. Bu ixlasın yuxarı mərtəbəsidir. İnsan surəsinin əvvəlinci ayələrində yenə bəyan edilir. Yut'imuna ta'ama ala hubbihi miskinan yetiman wa asira. Yeməklərini verdilər, yut'imuna ta'am, yeməklərini verdilər. Miskinən, miskinə, yetimən və əsirə, yetimə və əsirə. Arxasından da buyurur, İnnəmə nut'imukum li vəcihillah. Bunu da Allaha görə verdik. La nuridu minkum cəzaən və la şükura. Sizdən heç bir mükafat istəmirik. Bu əhl-i beyt idi ki, ixlasın ən yuxarı mərtəbəsində idilər. Yəni niyyətləri düzdür, insan yaxşı iş görsə, ahirət savabı var. Amma niyyətləri savabdan da yuxarı idi. Allahın razılığı idi, bu ixlasın ən yuxarı mərtəbəsidir. Buna deyirlər, ixlas-ı siddiqin. Əhl-i beyt və əhl-i beytdən sonra bəzi tarixdə səhabələr və səhabələrdən sonra hər zamanda Allah dostları, evliyalar. İşlərində fəqət niyyətləri Allah idi. Onların gözündə təriflənməklə danlanmağın heç bir mənası yox idi. Ya təriflənsinlər, ya danlansınlar. Çünki işləri Allaha görə idi. Bu məqama yetişmək özü çətindir. İnsan
ihlas məqamına çata, hər nə işini Allaha görə-görə. Bunun üçün insan gələk nəfsani istəklərdən, nəfsin razılığından qaça. Əgər bir yerdə görsə ki, nəfsinin razılığıdır, bilsin ki, o əməl ihlaslı əməl deyil. İxlassız görülən əməl, Allaha görə görülməyən iş dünyada da bərəkətsiz olur. Davamı gəlmir. Çünki ixlas yox idi. Əgər ixlas olsa, bərəkətli olardı. Peyğəmbər buyurur, İnne li kulli haqqin həqiqətun və ma bələğə əbdun həqiqətəl ixlas həttə la yuhibbə ən yuhmədə ələ şeyin min əməlih. Peyğəmbər buyurur, hər bir şeyin həqiqəti var və ixlasın da həqiqəti budur ki, Peyğəmbər buyurur, insan gördüyü işlərə görə təriflənməyi sevməyə. Yəni, onu tərif edirlər, həsən xoşhal olmuyor. Peyğəmbər buyurur, hər bir işin həqiqəti var, ixlasın da həqiqəti budur ki, insanı tərifləsələr sevinməyə. İmam Sadiq əleyhissalam buyurur, ixlasın həqiqəti budur ki, insanlar tərəfindən təriflənmək də və insanlar tərəfindən onu tərifləməmək də, onu yalanlamaq da, doğrulamaq da onun nəzərində bir olsun. Bir adam sağ ol deyəcək, bir adam da heç sağ ol deməyəcək, gəlib hələ artıq bir sözdə də deyəcək. İmam Sadiq ağa buyurur, əgər bir adamın nəzərində təriflənməklə təriflənməmək eynidirsə də o ixlasın həqiqətinə çatır. Yəni, işi deməli Allaha görədir. Bunun üçün fərq eləmir, buna nə deyirlər, nə demirlər. Bir nəfər 30 illik namazını qəza edir. Məsciddə həmişə tez gələrdi, iki namazın arxasında birinci səhvdə durardı. Bir gün gecikmişdi, ikinci səhvdə durdu və öz-özünə dedi ki, cəmaat mənə nə deyəcək? Mən həmişə əvvəlinci səhvdə durordum. Bir dənə üləmanın birinə müraciət edirdi, bu hal baş verdi. Dedi, get 30 illik namazını qəza elə. Allaha görə döyüydü, əvvəl səhvə görə qılıfsan. İnsan 30 illik ibadəti qəza ola. Peyğəmbər salavatullahdan hədis var ki, Peyğəmbər buyurur, İxlas Allahın müqərrəb, yaxın bəndələrinə verdiyi böyük bir məqamdır. Müqərrəb, o insanlar ki, Allaha yaxındılar, Allahla rabitələri möhkəmdir. İnsan burada bəzi işləri görür və güman eləyir ki, savab niyyətindən görür. Casiyə 33 və bəddələhum səyyiatu ma amilu. Görürsən ki, qiyamətin günündə gətirib təqdim eləyərlər, deyərlər ki, sənin əməllərinin hamısı çevrilib günaha. İçində riya var idi, Allaha görə döyüydü. Bəyyinə 55 Və mə umiru illə liya'budullah muhlisinə ləhuddin. Mən əmr olunmuşam Rəbbimə ixlas, o istədiyi kimi ibadət eləyəm. Muhlis adamın axirətdə əcri var və dünyada da insanların içində ehtiram sahibi olar. Həmişə onu gözəl yada salarlar. Amma
riyakar insanın cəmiyyətdə də görürsən, ehsan da eləsə, yaxşılıq da eləsə, amma təkəbbürlü xüsusiyyətinə görə bəzən onun ehsanını rədd edirlər. Deyirlər, sənin ehsanın bana lazım deyil. Bir şəxsiyyət ehtiyacını bildirdi, ham da buna kömək elədi. Bir nəfər də buna aşkarda və bir az mütəkəbbiranə kömək elədi. Dedi, sənin bu pulundan dedi, haram isi gəlir bana lazım deyil. O adam ki, əməlini ixlasla görər, dünyada da ehtiramlıdır, ahirətdə də. Amma riyakar Həc surəsinin bu ayəsinin mistaqıdır. Xəsrət dünya vəl ahirə zalikəhu və xüsranul mubin. Dünyada da xəsarətdədir, ziyan içindədir, ahirətdə də ziyan içindədir. Və Allah buyurur, açıq-aşkar bədbəxtçilik və ziyan budur. Çünki əgər bir adam düşünsə ki, məqsəd son Allahdır, riya heç vaxt eləməz. Kəhif ayə 110. Allah buyurur, Fəmən kanə yərcu liqa rəbbih. Kimindir əgər Rəbbinlə görüşməyə ümidi ola və düşünə ki, Rəbbinlə görüşəcək, fəliyəməl əmələn salihən. Əməlləri salih olar. Salih əməl sahibləri də Quranda bir bəhs deyə geniş. Allah hər ayədəki deyir, əmənu və əmilu salihat. Əmənu və əmilu salihat. İman gətirirlər və salih iş görürlər. Kəhv 110-da buyurur, Mən kanə yərcu liqa rəbbih. Hər kim Rəbbinin görüşünə, onunla mülaqət eləməyə, ümid edilirsə də fəliyəməl əmələn salihən. Gələk, gördüyü iş salih iş olsun və la yüşirik bi ibadəti Rəbbihi əhədə və ibadətində də Rəbbinə heç kəsi şərik qoşmasın. Bu da Qur'an-ı Kerimin bizə olan xəbəridir ki, gələk ibadətdə şərik qoşmayaq. Peyğəmbər buyurur, Mən əxləsə lillahi ərbəinə yəvmən. Kim 40 gün əməlini Allaha xatir görsə, hikmət çeşmələri qəlbindən dilinə axar. Hikmət çeşmələri qəlbindən dilinə axar. Ağalardan biri deyir, Ellədim, nəticə vermədi. Buna mükaşifə olur, deyir, ağa, Allaha görə yox, ellərdin ki, hikmət çeşmələri dilindən qəlbinə axsın, niyyətin hikmət çeşmələrinin axmağı idi, Allah döyüdü. Gələk Allah ola, hətta behişdən də yuxarıdır, cənnətdən də yuxarıdır. Düzdür, yaxşı əməllərə savab veriləcək, amma sənin niyyətin sırf Allah olmalıdır. Əcir, mükafat öz yerində. Qur'an-ı Kerimin Sad surəsinin 82 və 83-cü ayələrində şeytan ümitsizliyə qapanır. Şeytan naümid olur. Şeytan naümid olur. Bismillahirrahmanirrahim. Qalə, iblisin sözüdür. Şeytan dedi, lə'in. Fəbi izzətikə, Allahın izzətinə and içir. Deyir, and olsun sənin izzətinə. Ləuğviyənəhum əcməin. Bütün insanlar ki görürsən, alladacam. Mənim toruma düşəcəklər axırda. İllə ibadəkə minhumul müxləsin. Məgər o bəndələr ki, onlar müxləsdirlər. Müxlis istəyir hələ ola. Amma müxləs artıq olub. Şeytan onlardan naümid olur. Olar ki, onların aləmində riya ölüb. Riya deyilən bir, Allaha görə görülməyən bir iş tamamən məhv olub. Ustadlardan biri, böyük aləmdən biri, Ayətullah Muhammed Baqiri
hikmətini ya Allah ruhunu şad eləsin. O ağa ixlaslı əməli buna bənzədir. Deyir, insan ki, yemək yiyir, qanına ki çevrilir və təmizlənməmiş ciyar onu qəbul eləmir. Deyir, hələ bu təmizlənməyib. Elə ki, təmizlənib gözəl şəklə düşəndə artıq ciyar onu götürür bədənə. Götürür və adladır bədənə. Və ixlaslı əməl o cürədir. Hava qədər ki, ixlas onda hasil olmuv, onun qəbulluğunda problem var. Allah Qur'an-ı Kerimdə buyurur, İnnəmə yətəqəbbəlallah minəl muttəqin. Allah yalnız təqvallardan qəbul edilir. Ki, oradakı ixlas var, Allah var, Allahın niyyəti var, Allahın razılığı var. Nisa suresinin 13. ayəsində buyurur, اَيَبْتَغُونَ عِنْدَهُمُ الْاِزَّةِ فَاِنَّ الْاِزَّةَ لِلّٰهِ جَمِيعًا Bəzi adamlar var, görürsən, izzəti başqa yerdə axtarır. Elə bilir, bu vəzifəyə gələndə izzətdə olacaq. Elə bilir, buna bir 100 min dollar verəndə bunun izzəti artacaq. Elə bilir ki, filan kəslərlə oturub dursa, bunun izzəti yuxarı gedəcək. Quran o cürə demir. Quran deyir, اَيَبْتَغُونَ عِنْدَهُمُ الْاِزَّةِ Aya, siz belə güman eləsiniz, İzzət o insanlar ki, Allahdan uzaqdır, Allahın düşmənidirlər, onların yanındadır. Xeyr, فَاِنَّ الْعِزَّةَ لِلَّهِ جَمِيعًا İzzətin bütünü Allaha məxsusdur. Əgər istəyirsən, izzətin olsun, əməlin ixlaslı olacaq, Allahın yanında dayanacaqsan və Allah da səni ucaldacaq. Bir dənə ağac idi, Bəni İsrail abidlərinin dövründə Bəni İsrail abidlərindən biri tohid əhli idi. Getdi ki, ağacı kəssin, insanları şirikdən uzaqlaşdırsın. Yolda şeytanla bəhsi olur. Şeytanla bəhsi olanda şeytan buna deyir, məqsədim ağacı kəsib insanları tohidə dəvət eləməkdir. Şeytan görür vəziyyət pisdir, məğlub oldu, dedi, sən bu ağacı kəsməkdən əl götür, mən hər gün sənin başının altına qızıl qoyaram, dirhəm dinar qoyaram, sən də onun vasitəsilə fəqirlərə yetişərsən. Bir gün qalıqdı dinar, dirhəm var, iki gün qalıqdı, üçüncü gün qalıqdı dinar, dirhəm var, dördüncü gün gördü, yoxdur. Baltaya götdü, getdi ağacı kəsməyə, birinci bu şeytana qalib gəlmişdi, sonra şeytan buna qalib gəldi. Dedi, nə oldu? O dəfə, mən sənə qalib gəldim, indi sən mənə, dedi, artıq gördüyün iş ixlas üzündən döy, dinər dirham kəsilib, tamah üzündən gedirsən. Ona görə mən səni məqlub elədim. Yəni, bu insan əməlini Allaha görə eləmək çox çətindir. Ayətullah Brucerdi, rəhmətullahi əleyh, Seyyid Mustafa Xansaridir, Ayətullah Bəhcətin xidmətində idik. Bir nəfər gəldi Ayətullah Bəhcətin, üzr istəyirəm, Ayətullah Brucerdinin gördüyü işlərdən danışdı, başladı tərifləməyə. Deyir, gördüm Ayətullah Brucerdi ağlaya-ağlaya buyurur ki, Xəllis el-əməl, fə innən naqidə bəsirun bəsir. Əməllərinizi Allaha görə elin, çünki orada sənin əməllərinə baxan Allahın özüdür və o da bəsirət sahibidir.